keçsin, çətin bir sınav. Gəl səhvləri biz aradan qaldıraq. Qızlar deyil təkcə, gözəl şahsadə. Gərək öndə olasız bütün işlərdə. Olun bu dünyanın xilaskarı da. Polisi, məmuru, sənətkarı da. Vurmağı öyrənin, hədəfə düzgün. Arzudan güc alın, olmayınız üçün. Zəif olma, əsla. Güclüyə inad. Qaliblərin içində olmalı bu ad. Bir gün bütün dünya alqışlayacaq. Atanın fəxirdən gözü dolacaq. Ayırmaq günahdır sizi oğuldan. Övlad bir neymətdir, uca tanrıdan. Qızım, sən güclü ol haqsızlıqlardan. Ədalət özündən asılıdır, inan. Səni arzulayıb atan və anan. Nə yaxşı varsan. Yaxşı ki, varsan.